Qarabağ bölgəsində Novruz adət-ənənələrinin yerli mətbəxinin təbliği. Rəssamlıq Akademiyasında keçirilən festivalın məqsədi də budur. Bir neçə ay davam edəcək festival çərçivəsində tələbələr istedad və bacarıqlarını göstərəcəklər, həmçinin milli və müasir üslubda hazırlanan geyimlər nümayiş olunacaq. Bizim tələbələrimiz hər zaman Qarabağ mövzusundan müraciət eləyirlər. Artıq bizim moda geyim dizayn kafedrasının tələbələridən mütləq şəkildə Qaraqay ornamentlərindən istifadə edəcəklər. Vətən müharibəsində əldə etdiyimiz tarixi qələbədən sonra Novruz bayramı işğaldan azad olunan ərazilərdə də xüsusi təmtəraqla keçirilir. Festivalın əsas məqsədlərindən biri də Qarağaqla bağlı həqiqətləri dünyaya tanıtmaqdır. Şuşanın, Qarağaqın maddi mədəni irsinin e, müasir vəziyyəti ilə bağlı e, 30 il ərzində işğal altında olduğu dövrdə ermənilərin ora Orada törətdiyi vandallıqlarla bağlı geniş ictimaiyyətə, dünya ictimaiyyətinə məlumat vermək məqsədi daşıyır, həm də Qarabağın maddi mədəniyyəti ilə dünya xalqlarını, o cümlədən Azərbaycan xalqını daha yaxından tanış etmək məqsədi daşıyır. Festivalın açılışı Rəssamlıq Akademiyası tələbələrinin ideyası əsasında təşkil olunan dəb nümayişi ilə yekunlaşdı. Rüstəm Mikayzadə, Günel Habilqızı, Mədəniyyət Xəbərləri.